Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz KAMA verilən məlumata görə şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 23-26 dərəcə isti, gündüz 33-37 dərəcə isti olacaq. Bakıda gecə 24-26 dərəcə isti, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70%, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraiti. Şimal çimərliklərində 25-26 dərəcə isti, cənub çimərliklərində 26-27 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoz. Avqustun 30-unda Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteoəsas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında əksər rayonlarda əsasən yağmursuz olacaq. Lakin gündüz saatlarında bəzi dağlıq rayonlarda şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 35-39 dərəcə isti, dağlarda gecə 13-18 dərəcə isti, gündüz 25-30 dərəcə isti olacaq.